Almaniyanın Hamburq şəhərində insanlar supermarketdə bıçaqlı hücumun qurbanlarını yad edirlər. İyunun 29-da Hamburqun məridə cinayətin törədiltdiyi yerə gəlib. Supermarketin müştərilərinə hücum edən şəxs 26 yaşlı Fələstin qaçqınıdır. Hamburq parlamentinin təhlükəsizlik üzrə senatoru Endi Qrot deyir ki, saxlanılan şahsdə əvvəllər heç bir radikallaşma əlaməti müşahidə edilməyib. O, islamçı olub cihadçı yox. Cümə günü törədilən hücumda 50 yaşlı kişi öldürülüb, daha 7 nəfər xəsarət alıb. Hücum edənin əlində 20 santimetrlik mətbəx bıçağı olub. Yoldan keçənlər onu dalınca qaçıb zərərsizləşdiriblər. Parlamentin senatoru Qrot deyir ki, həbs edilən şəxsin psixikasında problem var. O heç bir radikal qruplaşma ilə bağlı deyil, evində də heç bir silah tapılmayıb. İndiyəcə miqrasiya idarəsi sənədləri olmadığı üçün onu deportasiya edə bilmirdi.